2016-cı ildən ölkəmizdə də təşkil olunan dünyanın nüfuzlu Formula 1 yarışları artıq 6-cı dəfədir ki, paytaxtımızda keçirilir. Hər il olduğu kimi bu ildə də yarışın təşkilində könüllülər yaxından iştirak edirlər. Bu ilki yarışlara 100-ü əcnəbi olmaqla 1500-dən çox könüllü cəlb olunub. Akreditasiya könüllüsüyəm Formula 1-də. Akreditasiya Formula 1 yarışları keçirilən müddətdə belə deyək, hansı ərazilərə kimlər girə bilər və ya girə bilməz, giriş-çıxışı təmin etmək üçündür. Yarışlara xüsusi həycanla başlamışıq. Bu həycan sona qədər də devam edir. Formula 1 könüllüləri vahid ailə kimi fəaliyyət göstərirlər. Hər kəsin bu ailədə öz yeri, öz vəzifəsi var. Tiket kontrol könüllüsüyəm. Artıq 2 ildir ki, Formula 1-də könüllü kimi fəaliyyət göstərirəm. Biz burada elə bil ki, İşçi ya da ki, team leader, direktor kimi deyil, biz burada böyük bir ailə kimi fəaliyyət göstəririk. Könüllülük hərəkatına hobbi kimi yanaşanlar da az deyil. Sahibkarlıq fəaliyyəti ilə məşğul olan Mikhail Həsənov kimi. Mən artıq 2015-ci ildən bəri Azərbaycanda keçirilən mötəbər tədbirlərdə könüllü kimi fəaliyyət göstərirəm. Özüm sahibkar kimi fəaliyyət göstərməyə baxmayaraq artıq 43 yaşım var və bir könüllü olmaqdan çox qürur duyuram. Yarışların təşkili işində könüllülərin rolu danılmazdır. Bu günlərdə onları hər yerdə iş başında görmək olar. Bu il havaliman komandasında fəaliyyət göstərəcəm və demək istərdim ki, həmişəki kimi Bakı treki yarışa hazırdır və mənim bir gənclərə tövsiyəm olardı ki, onlar özlərini könüllü fəaliyyətində sınasınlar. Qeyd edək ki, Formula 1 sabahdan start götürəcək. Yarışları bileti olanlar Dənizkənarı Milli Parkda təşkil olunacaq əyləncə proqramlarında da iştirak edə biləcəklər. Rüstəm Mikayılzadə, Elbrus Musayev, Nuray Mustafa, ASTV Xəbər.